Mayıs'ta koyun sürüsü. Xaliqlə Əbülfətin qoyunudur, bax. Görücün düzündə qoyunlar kif eləyirlər. Allah bərəkət versin. Bax, görün, bax, qoyunlar harada otururlar. De. Cürət çiçəyə baxın. Bu da çoban miti. O İlxan, nə dersin? Allah bərəkət versin. Görürsən, buralar nə qəşətdir. Buranı sen görmemiştin, daha baksan. Orada mişnidir bak. Mişni. O tayda bak, o da ora Qaraçanlı da görürken yer, o da kendi görürsen. Da bir tane haraba kalmış ev görürken. Beh. Koyunlar hakikaten keyif eləyirlər. Allah bereket versin. Maşallah. Gül, çiçek. Ne bakayım.